Əziz Xaçmazlılar və Xaçmaza gələn qonaqlarımız, buyurun gəlin, Turan balıq evidir. Xəyalsaya görə çeşidlərimizdə nə yeməklərimiz var? Yeməklərimizdən balıqlardır, kabablardır, Balıq çeşidləri nələr var? Asatindir, fareldir, bobladır, sazandır, kütümdür, kifaldır, bejdir, Sudaqdır. Sudaqdır, beluqadır, beluqa idi. Kabablarımızda nə var? Kabablarımızdan da ki, lülədir, antrikotdur, bastırmadır, tikədir, yablıçkadır. Qiymətləri necədir? Qiymətləri də toyuqdur, 4 manat, lülə 7 manat, tikə, bastırma, antrikot 8 manat, quyruq kartof, külləmə. 2 manat, 3 manat da olardı. Sonra bizə başqa nə var? Kabablı maça. Kabablı maça var. Sonra buğlama var maçadan. Buyurun gəlin, siz də qonağımız olun. Yüksək səviyyədə xidmət, yeni personalla. Yəni çox adam narazılıq edir ki, orada qiymətlər bahadır. Yəni xidmət zəifdir, yaxşı xidmət olunmuyor. Amma inşallah gəlin görün ki, burada necəsə də xidmət. Yüksək səviyyədə xidmət. Qiymətlər ki, rayonda ən ucuz qiymətlər bizdədir. Düzdür, Xəyal? Buyurun,